Salam, müzakirə saatında xoş gördük hər birinizi. Bugünkü qonağım Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağıdır. Akif bəy, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Akif bəy, komitədə işlər necə gedir? Bildiyimə görə, fevral ayında növbəti mitinginiz olacaq və 8 mayda deyəsən, Ümum Respublika Qarabağ qurultayı olmalıdır. Bəli, bu vaxt zəhmət olmasın. Yəni, komitə öz planlarına uyğun olaraq işlərini davam etdirir Qarabağ komitəsi. Həftəlik toplantılarımız keçirilir. Əsas deyə bəli, o orientir tədbirlərimiz var, onları hazırlaşırıq. Ta ki, mitinglər. Miting daim gündəmdədir və fevralın 16-sına miting təyin olunubdur. Müraciət olunubdur Bakı İcra Hakimiyyətindən, amma hələ bir cavab yoxdur. Və mitinglə bağlı da məsələni o şəkildə qoyuruq ki, ümumiyyətlə, mitingə icazə veriləcəkdir, razılaşdırılacaqdır, razılaşdırılmayacaqdır. O mövqeydən çəkinməyi biz təklif edirik Azərbaycan cəmiyyətinə də. Hə, bir dəfə müraciət elədin, icazə vermədilər, razılaşdırılmadı. Cəmiyyətdə bir ajiyataj yaranır onun ətrafındakı. Niyə icazə sizə getmədiniz, niyə icazə vermədilər? Diqqət əsas məsələdən yayılır. Bizim məqsədimiz Qarabağın azadlıq tələbinin daim gündəmdə saxlanılmasıdır. Və miting də bu iş üçün vasitələrdən biridir. Əsas vasitələrdən biridir. Çünki miting izdihamlı bir hadisədir. Hamının diqqətini cəlb edən bir hadisədir. Ta ki, 10 dənə dəyərli masa keçir, lap dəyərli olsun, vacib məsələlər müzakirə ilə orada. Amma onun əvəzində bir dənə miting, ortabab bir miting keçirəndə daha çox insanların diqqətini cəlb edir. Ona görə deyirik ki, əsas vasitələrdən biridir. Amma biz onu da deyək ki, bir nasaz vəziyyətə salınmış vasitəyə, aparata çevirmək istəmirik, alətə çevirmək istəmirik ki, mitingi gözdən salsınlar. Biz daim fasiləsiz olaraq, permanent olaraq miting ideyasını gündəmdə saxlayırıq. Və Qarabağ komitəsi olaraq bizim bütün fəaliyyətimiz növbəti mitingə hazırlıqdır, növbəti mitingə hazırlıqdır. Və təsəvvür edin ki, elə bil ki, biz hakimiyyətlə üzə dayanmışıq. Hakimiyyət istəmir ki, mitingə icazə versin. Biz istəyirik ki, mitingə icazə versin və mitingimizi keçirək. Daha doğrusu, istəyirik ki, mitingimizi keçirək. Hakimiyyət də istəyir ki, mitinglər olmasın. Çünki hakimiyyət mitinglərdən çəkinir. İnsanlar həm emosiyalarını göstərirlər, həm gündəmə gəlir məsələ, həm başqa hadisələr ola bilər orada. Ta ki, mitingin özündə, mitingdən sonra müəyyən hakimiyyətin xoşuna gəlməyən şüarlar səsləndirilir, hadisələr baş verir. Dəfələrlə görürsən ki, bizi o miting öncəsi Bakı Şəhər Baş Polis İdarəsindən çağırırlar. Orada da görürsən, xəbərdarlıq edirlər ki, bizdə bir məlumatlar var ki, orada kimsə təxribat törədə bilər, nəsə bir partlayış ola bilər, nəsə bir qarşılama yarada bilərlər. Bu da hakimiyyətin çəkindiyi məsələlərdən biridir. Yəni, bax, müxtəlif deyək ki, səbəblərə görə hakimiyyət mitingin keçirilməsini istəmir. Biz də Qarabağ tələbinin gündəmdə saxlanılması üçün əsas vasitələrdən biri kimi mitingin keçirilməsini istəyirik. İndi bax, bu qarşı durmada bizə razılaşdırmadılar, icazə vermədilər. Biz də belə səngiyə hazırlığımızı qoyaq, deməli, o tərəf qalib gəldi. Ona görə də bizim də məqsədimiz ondan ibarətdir ki, nə qədər icazə verməyəcəklər, nə qədər qarşımızda bu maneələri qoyacaqlar, biz hazırlığımızı bir az da artıracaq. Burada həm söhbət ondan gedir ki, bilirsiniz, çox mürəkkəb proseslər gedir, təhlükəli proseslər gedir, xalqları sülhə hazırlama şüarını ortaya atıblar. Onu atan kimi də o xəttə xidmət edən Azərbaycanda qurumlar var, qüvvələr var, artıq ortaya çıxıblar, artıq xalqı sülhü hazırlama mövzusunda dəyər masa keçirdilər bu yaxınlarda, müəyyən adamları ora cəlb elədilər, çıxış elədilər, düzdür, onlarla qarşı bizim sərt mövqeyimiz də oldu və onlara bir mesajımızı da göndərdik ki, elə bilməyin ki, siz keçirəcəksiniz bu məsələləri, elə bilməyin ki, ermənilərin siyasətinə xidmət eləyəcəksiniz. Beynəlxalq təşkilatların adı ilə ermənilərin siyasətinə xidmət edir. Maliyyə var da orada, maliyyə buraxılır. Ona görə də indi fevralın 24-25-ində özdə görür nə vaxtı Xocalı günlərində xalqları sülhə hazırlamaq məsələsi ilə bağlı gənclərin arasında master klas verməyə hazırlaşırlar. Azərbaycanda elan eləyiblər ki, hansı gənclər iştirak eləməli istəyirlərsə bu dərslərdə konkret təbliğat gəlir. Konkret təbliğata başlayıblar. Ona görə də belə bir proses gedirsə, Azərbaycan xalqına, Azərbaycan cəmiyyətinə Qarabağ məsələsini unutturmaq istəyirlərsə, işğal faktını unutturmaq istəyirlərsə, biz də deməli geri çəkilə bilmərik biz.
Bir dəfə hakimiyyət icazə vermədi, iki dəfə vermədi, lap beş dəfə vermədi. Və biz də oturduq yeri, çəkildik, yəni vermirlər də. Və cəmaat da pasivləşdi ki, onsuz da icazə vermirlər də. Biz o əhval-ruhiyyənin qarşısında almaq istəyirik. Yəni, hakimiyyət öz niyyətinə çatmasın onları verməməklə ki, hamı qayısına otursun yerində. Eyni zamanda hakimiyyətdən də daha çox o beynəlxalq mərkəzlər varkən Azərbaycanda təslimçilik əhval-ruhiyyəsini yaymaq istəyirlər, ona qarşı dayanan qüvvələri sıradan çıxartmaq istəyirlər, onlara biz meydanı verə bilmərik. Ona görə də davamlı şəkildə, bax, burada sizin efir vasitəsilə də məmnun istəyirəm ki, hamı da eşitsin, bilsin, başa düşsünlər burada, icazə vermədilər, niyə icazəsizə getmirsiniz, İttihamı ilə bizə qarşı hücuma keçməsin, əksinə bizə təşəkkür eləsinlər ki, sağ olun Qarabağ məsələsini bu şəkildə gündəmdə saxlayırsınız və davamlı şəkildə miting ideyasını gündəmdə saxlayırsınız və hazırlıq gedir. Miting bizim məqsədimizə çatmaq üçün əsas alətlərdən və obrazlı şəkildə deyək, silahlardan biridir. O silaha biz heç vaxt kökdən düşsün, paslansın, təsir imkanlarını itirsin, ona qoymarıq biz. Onu da yol odur ki, o təbliğatımız daha bir şəkildə gedəcəkdir. Vermirlər, özləri bilərlər, növbəti addım atır. Qoy bizə, görək nə qədərə qədər yox deyəcəklər. Məsəl üçün deyirəm, amma fevral ayının 16-sındakı mitingə böyük ehtimalla icazə də verə bilərlər. Düzdür, biz fikirləşirik ki, bilirsiniz, 19 yanvar mitingindən sonra anlaşılmazlıqlar oldu, qarşıdurma oldu, hətta Hakimiyyətin Daxili İşlər Nazirliyinin müəyyən strukturları hökumətə müraciət elədilər ki, mitinglərə icazə verməyin, belə əsaslandırdılar ki, ki, onlar təhlükəsizliyi təmin edə bilmirlər, nəzarətsiz qruplar ortaya çıxırlar, müəyyən işlər görürlər. Bir əsaslandırdı, o da bax bizim üçün maniyələrdən biridir. 26 yanvar mitinginə də müraciət olunmuşdu müxalifətin bir kanalı tərəfindən. Onlara da icazə vermədilər, onunla əsaslandırdılar ki, yəni təhlükəsizlik məsələləri var burada. Yəni, o arqumentləri götürəndə ola bilər, balaca bir, deyək ki, bir imkan buraxırıq ki, icazə verməsinlər. Amma Qarabağ məsələsi bugün gündəmdədir. Hakimiyyət də düşünür ki, Qarabağın taleyinə mal. Biz belə fikirləşirik. Heç kəs özünü başqasından daha çox vətənpərvər hesab eləməsin. Biz hesab edirik ki, hakimiyyətin daxilində də istənilən mərhələsində, mövqeyində Qarabağı sevən vətənpərvər insanlar var. Yəni, onlar deyək ki, hamısı yox, həşə bunlar Qarabağı istəmirlər, ona görə Qarabağ mitingini icazə vermirlər. O şəkildə, o təbliğatda biz əleyhinə düzgün yanaşma deyilir. Ona görə hesab edirik ki, bu şəraitdə əgər hakimiyyət ola bilər, hansısa təsirin altında o xalqları sülh hazırlamadan danışırsa, ola bilər ki, xalqın dəstəyinə ehtiyac olsun ki, xalq qalxır sözün deyir. Əksəriyyət də doğrudan bir gün əgər miting çağırılsa, ora 10 minlərlə insan çıxsa, olur hamısı deyəcək ki, biz sülhə yox deyirik. Nə məyanda? Bizi də o qara quzğunlar kimi təqdim eləməsinlər. Mən sülh göyərçinləri deyirdim, o bizdə qarşı dayanlara ki, sülh gətirirlər. O günləri sosial şəbəkələrdə bir yazar dostlarımızdan biri yaxşı bir ad qoydu onlara, deyirdi onlar göyərçin deyirlər, qaşqaldaqdırlar, sülh qaşqaldaqlarıdır. Onlara biz meydan verə bilmərik. Və hakimiyyət, məncə sövbək ki, maraqlı olmalıdır ki, o cür o dırna arası sülh sevərlər ortaya çıxsınlar və meydan sorasınlar və xalqın əsas hissəsinin mövqeyinin nümayiş etdirməsində hakimiyyət maraqlı olmalıdır. Sülhlə bağlı mən deyirəm ki, hərdən bax, bizə deyirlər ki, bunlar sülh istəmirdir və Azərbaycan haqqında ermənilə belə təsəvvür yaratmaq istəyirlər ki, güya biz sülh istəmirik, erməni sülhpərvərdir. Görün, non sizə baxın ki, bizim torbağımızı işğal edənlər bur, bu qüçür vəhşikləri törədənlər bunlar, bunlar bu günlər dünya sülhpərvər kimi təqdim olunur, sülhün tərəftarı kimi təqdim olunur. Güya biz sülhün tərəftarı deyirik. Ona görə də o tezisə qarşı da biz mövqeyimiz dəfələrlə bildirmişik ki, biz də sülh istəyirik, amma biz sülhü torpaqlar işğaldan azad olunandan sonraki sülh istəyirik biz. Torpaqlar azad olunandan sonra, Azərbaycanın ərazi bütövlüyü tam bərpa olunandan sonra biz sülhün hamıdan çox tərəfdarıyıq. Amma ermənilər istəyirlər ki, torpaqlar işğal altında qala-qala biz sülh söhbətinə gedək, proseslərinə gedək. O da o deməkdir ki, əgər biz torpaqlar işğal altında qala-qala biz sülh prosesinə qoşuluruqsa, cəmiyyətin müxtəlif istənilən tanınmış, tanınmayan burada olsaydılar adlarını çəkərdim və istəyərdim. İstəyirsiniz bir daha onlarla bir debat təşkil edin. Əvəz Həsanovdur, komandası Navirlə xanım da orada çox təəssüf, Rav Zeyni çox təəssüf orada, Azər Həzrət çox təəssüf orada, bu axırıncı onlar dəyər masa keçdilər ki, ya xalqı sülh hazırlamaq lazımdır. Debatlara çıxaq onlarla, əsaslandırım onlara ki, siz hansı məntiqdən çıxış edirsiniz? Nədir sizin məntiqiniz? Torpaq işğal altında, yəni iki yanaşma var da, onlar göy hesab edirlər ki, torpaq işğal altındadır, biz Ermənistan cəmiyyəti ilə, erməni cəmiyyəti ilə nə qədər çox təmaslara getsək,
Yoğunlar rəhmə gələcəklər, başa düşəcəklər, ki onlar qanmırlar, bizdən onlar göyə qanmazdılar ki, biz onları başa salarıq ki, görün sülh yaxşıdır, gəlin sülh prosesində torpaqlardan çıxın. O mümkün deyil axı. Əksinə ermənilər fikirləşirlər ki, müharibənin birinci mərhələsini udublar, yəni torpaqları işğal ediblər, öz planlarını yerinə yetiriblər, Dağlıq Qarabağ ətrafındakı 27 rayon artıq onların nəzarətindədir. Məsələnin planı yerinə yetirib olurlar. İndi onların anlamında ikinci mərhələ başlayır. İkinci mərhələdə onlar belə təqdim edirlər ki, baş vermiş reallığı Azərbaycan cəmiyyətinə qəbul etdirmək lazımdır. Onun üçün də bu dialoqlar lazımdır, get-gəl lazımdır, müharibədən danışmayaq, işğaldan danışmayaq, sülhdən danışaq. O unutduracaqdır, necə 1905-6-cı ildə, 1918-20-ci ildə. Yəni, bax, budur məsələnin mahiyyəti. Biz də ona görə deyirik ki, istənilən, indi o qədim Roma bir ifadəsi vardır ki, istənilən sülhə gedən yol müharibədən keçir. Müharibəmizi aparaq, torpaqlarımızı işğaldan azad edirik, ondan sonra sülhdən danışa bilərik. Orada sonra Dağlıq Qarabağda yaşayan ermənilərin taliyi ilə danışa bilərik. Amma əsas məsələ budur, torpaqlar işğaldan azad olunmalıdır. Akif bəy, Tural Gəncəliyevin bu günlərdə bir müsahibəsi, açıqlamasını gördüm. Açıq deyim, yəni ki, erməni tərəfini danışıqlara səsləmə sezilirdi. Sanki təkid göstərilir. İşğalçı olardı, pis vəziyyətdə, iqtisadi durumda olardı. Nədənsə biz tərəf onlardan təkidlə danışıqlara getməsini istəyirik. Bu nə dərəcədə doğrudur? Bu, Dağlıq Qarabağın Azərbaycanın icmasının rəhbərliyindəki dəyişikliklər, qəfil bir dəyişiklik oldu. Qurultay adına nəsə bir şey keçirdilər. Heç dəyəsini heç nə keçirmədilər. Çünki mən nə qədər axtardım, o qurultayın şəkillərini görmədim. Çünki güyəkin ikinci qurultayı keçirdilər. Bunların birinci qurultayı da düz adamlar çox yığmışdılar. Orada da müəyyən hadisələr baş verdi. Mən orada iştirak elədim, nə qədər elədim, mənə söz vermədilər. Hətta bir gün qabaq mən Daxili İşlər Nazirinin müavininin qəbulunu apardılar, mənə xəbərdarlıq elədilər ki, eşitmişsiniz, sonra təxribat eləyəcəksiniz içəridə, çöldə, çox xahiş edirik yolunu. Dedim, biz niyə təxribat eləməliyik ki? Biz Qarabağ qurultayın keçirməsini istəyirik, bu şəkildə formalaşsın. Amma orada da çox çəkindilər, nə qədər mən təkid elədim, əl qaldırdım, yazdım, göndərdim, söz vermədilər. Birinci qurultay da hocam belə-belə qaşa qaşdılar. İkinci qurultay da nə idi, nə ehtiyac yarandı. Yəni, Bayram Səfərov təbiidir ki, yerində döyüldü. O icma rəhbərliyi eləyə bilməzdi. Amma yeni gələn nədir? Yeni gələn sədir və onun mavinləri. İki mavini tanıyıram. Bunlar sabahları desən ki, biri tələbə yoldaşımdır, biri də deyək ki, elmi əməkdaşlıq yoldaşımızdır. Bunlara sabah desələr ki, qol çəkin, verin Qarabağı, Dağlıq Qarabağı, ətrafın ermənilərə, xeyrinədir Azərbaycanın, o təbliğatı başlayıb aparacaqlar. Yəni, Dağlıq Qarabağın Azərbaycanlı icmasına bu cür adamla. İndi mən isə biləyəm ki, mavinlər budursa, rəhbərlərin sədri tanımıram şəxsən. Yəni, o da uyğundur, yəqin. Komanda bir-birinə uyğun formalaşdırılır. Ona görə də mən çox böyük təhlükə ilə yanaşıram ki, o dəyişiklik Dağlıq Qarabağla bağlı hansısa təhlükəli addımlara xidmət edir. Hansısa addım atılacaqdır, lazımdır ki, bunlar onu ya əsaslandırsınlar, ya bir görüntü yaratsınlar, imzalasınlar. Dediyiniz o məsələ ki, dialoga çağırma. Mən də sizinlə tamamilə razıyam ki, bu günləri biz Ermənistanla müharibə vəziyyətindəyik. Onlar bizim torpaqlarımızı işğal ediblər. Onlar bizə doğru addım atmalıdırlar ki, gəlin danışaq, gəlin məsələləri. Amma belə çıxır ki, biz onlar. Orada da biz nə var? Məsələnin mahiyyəti nədir? Bizimkilər Azərbaycan Xarici İşlər Naziri işləməyən bir qurumdur və yaxud Azərbaycanın əleyhinə işləyən qurumdur. Onu dəfələrlə demişəm mən, vaxta gələcək sübut olunacaqdır. Adicə biz onları Qarabağ Təşkilatının Qarabağ həqiqətlərinə bağlı kitablar çap edirik, göndəririk. Bütün dövlət strukturlarına göndəririk, Prezident Administrasiyasına da, Heydərliyev Fonduna da, Milli Məclisə də hamısına göndəririk. Hamısı böyük sevgi ilə qəbul edirlər və deyirlər ki, biz də yayacaq bunları. Xarici İşlər Nazirinə kitab göndəririk, aşağı düşən nümayəndələr deyirlər ki, Qarabağ təşkilatı ekstremist təşkilatdır, onların kitabı bizə lazım deyil. Bax, görün Azərbaycan Xarici İşlər Nazirliyi nə vəziyyətdədir. Bax, zaman gələcəkdir, biz bunu deyirik, eşitmirlər, özləri görəcəklər ki, anti-Azərbaycan bir qurumuydu orada. Yəni, orada da onların yanlış bir tez istəyir ki, güya bu yolla beynəlxalq təşkilatları göstərmək istəyirlər ki, biz həm dialoga meyilliyik.
onu göstərmək istəyirlər. Ən əsas da onların müxtəlif mərhələrdə mən görürəm, özlərində bizi dağılatmağa çalışırlar ki, güya biz Dağlıq Qarabağın Azərbaycanlı erməni icmasını bir araya gətirməklə Dağlıq Qarabağdakı rejimin, rejim yox, onların dediyi kimi bir müstəqil dövlət yox, icma olduğunu göstərmək istəyirik ki, siz ermənilər icmasınız, biz Azərbaycanlı icmasıyıq da. Yəni, onların statusunu aşağı salmağa çalışır, erməni də başa düşür, ona görə də gəlmir. Ona görə gəlmir erməni, yoxsa erməni o diyalogda maraqlıdır. Onların maraqlarına cavab verir. Başqa müstəvilərdə görürsünüz, burada jurnalistlər aparırlar, buradan ora, burada digər prosesləri təşkil edirlər. Amma burada o icma statusun, onların statusu aşağı saldığına görə onlar onu razılaşmırlar. Amma yenə deyirəm ki, Dağlıq Qarabağın Azərbaycanlı icması bu günlər hər bəyanatlar versin, dialoqa çağırsın, onunla göy ermənilərə zərbə vurur dırnaq arası, o mənası bir işdir. Bu günlər Azərbaycanın Dağlıq Qarabağ icması necə ki oradakı o qondarma rejim agresiv şəkildə danışır, necə ki deyir ki, Ermənistanın bizim siyasətimizə, mövqeyimizə təsir eləməyə haqqı yoxdur, necə ki Ermənistanı məcbur edir, hətta Rusiyanı məcbur edir ki, desin ki, danışıqlarda tərəf kimi iştirak eləməlidir qondarma rejimin nümayəndələri, Dağlıq Qarabağın Azərbaycanlı icması da elə prezident administrasiyasının dediklərini təkrir eləməli deyil. O insanların oradan qovlu çıxarılmış, zülmə məruz qalmış, bu günləri acınacaqlı vəziyyətdə yaşayan insanların səsini çatdırmalıdır. Amma onlar onunla məşğul deyirlər, ona görə də onların fəaliyyətinin nəsə bir nəticəsi mən inandırıcı deyirəm. Əkib Bey, Fransa Prezidenti Macron bugünlərdə 24 aprelin Ermənistanın, ermənilərin soyqırımı günü elan etdi. Fransada bu keçirilməsi nəzərdə tutulur. Sizcə nə dərəcədə doğrudur? Bu vəziyyətdə, xalqları sülhə çağırılan bir dövrdə Ermənistanın bu Fransanın bu hərəkəti və Minsk qrupunda onun təmsilçiliyi nə dərəcədə doğrudur ki, bu özü təxribat yaradır? Yəni, belə məlum olur ki, məlumdur, bir daha ortaya çıxır ki, bizdən heç nə asılı deyil. Bizdən heç kəs heç nəyi soruşmur. Və 1996-cı ilin dekabrında, 97-ci ilin yanvarında bu üç həmsədili institutu formalaşırdı. Əvvəlcə iki həmsədir olmalı idi. Yəni, proseslərə uyğun olaraq, üçüncü həmsədir məsələsi sonradan, deyək ki, əlavə kimi ortaya çıxdı. Rusiya həm sədirliyi edirdi, proseslərə vasitəçiliyi edirdi, İsveçlə bir yerdə. İsveç çıxandan sonra onun yerinə kim təyin olunsun? Azərbaycan təlif elədi ki, Türkiyə olmalıdır. Ermənistan qəti şəkildə eləyən çıxdı ki, Türkiyə vasitəçilik misiyasına qoşula bilməz. Və ermənilər öz tərəfindən tərif edilir, Fransanın namiz etdiyini. Azərbaycan da onun əleyhinə çıxdı ki, Fransada olmaz, onları tam erməni pərəstdirlər. Sonda ermənilər qalib gəldirir. Azərbaycana hardan təzik göstərildi, nəcə təzik göstərildi ki, Azərbaycan razılaşdı ki, Rusiya ilə bir yerdə Ermənistan, Fransa həmsədir olsun. Və o situasiyada Azərbaycanın könlünü almaq üçün deyirlər ki, və üçüncü bir həmsədir bəlkə istəyəsiniz. Yəni, biz elə bilirik ki, bunun hamısını düşünürlər, hamısı bəzən görsünə təsadüfən ortaya çıxan proseslərdir. Yəni, Türkiyədən başqa kim istəyirsən, üçüncü həmsədir sənin xatirini eləyək. Azərbaycan da yəqin fikirləşdi ki, yəni, Amerika böyük dövlətdir və mən tərif eləyirəm, mənim tərəfimi saxlayacaqdır. Bilmirəm, hansı məntiqlə çıxış elədilər. Yəni, bu üç həmsədirlik məsələsi o cür çıxdı ortaya və üçü də ermənilərin mövqeyində dayanan ölkələrdir. Ona görə də bu günləri Fransadan biz niyə gözləyirik ki, həm Fransa ilə münasibətlər var, get-gəllər var, Fransada hansısa müəyyən tədbirlər keçirilir, Azərbaycan günləri keçirilir. Orada müəyyən tikirlər həyata keçirilir. Yəni, Fransanın elə bir ki, rəğbətin qazanmağa çalışırıq. Amma Fransa, bilirsiniz, bir mənalı şəkildə Ermənistan tərəfində, lap üzdə durub deyə bilər ki, ermənilər işğalçıdırlar, amma kadr arxasında, yəni Zakulisəmi zədlərə, ermənilərə xidmət edəcək, ondan hər kəs bilməlidir. İndi bu Fransanın mövqeyidir. Fransa bunu eləməlidir. Biz Fransanı qınayaq, Fransanı tənqid edək, mallarını deyirlər, baykot edək. Biz o vaxtları kimin 5-ci, 6-cı ilədir Fransa senatında bu qondarma erməni soyqırımının kriminallaşması ilə bağlı qərar qəbul olmuşdu, qanun qəbul olmuşdu. Onda biz bir həftə Fransa səfirliyi qarşısında aksiya keçirdik. İşlərində də olduraq qaldı yerində də, bugün də həmin xətti davam elətdirirlər. Ona görə də bu onun mövqeyidir. Biz öz mövqeyimizi fikirləşməliyik ki, Azərbaycan dövləti olaraq Fransanın bu hərəkətlə nə cür qiymət verməlidir, bir dənə bəyanat verdi, bir dənə nota verdi, səfirin çağırdı, xaricilər naziri çağırmışlar deyəsən də onda.
qurtardı. Və Saddam bundan da qurtardı. Yəni ona görə də Azərbaycan baxmamalıdır ki, böyük dövlətdir, balaca dövlətdir, öz mövqeyin, biz tutaq ki, deyirik, Fransa bizə nisbətən böyük dövlətdir, dünyada nüfuz olan dövlətdir və yaxud Rusiya və yaxud Amerika. Və Gürcüstan nədir? Gürcüstan balaca bir dövlət, bizdən asılı olan bir dövlət. Gürcüstan Azərbaycanın əleyhinə istədiyi qərarlarını qəbul eləyir, biz heç bir reaksiya verir. Heç nail ola bilmirik. Heç nəyə nail ola. 5 ildir məni Gürcüstana buraxmırlar. Azərbaycan Xarici Nazirliyinə bir də iki dəfə buraxmış, deyirlər ki, yüzümü çatmır, bizi eşitmirlər. Gürcüstan eşitmir. Balaca bir Gürcüstan bizə eşitmirlər. Bizdən asılı olan Gürcüstan bizə eşitmirlər. Deməli, bu bizim siyasətimizdə çoxlu boşluqlar var. Biz onları fikirləşməliyik. Amerikadan danışdınız. Bir müddət öncə Arçaq, qondarma rejimin Arçaq TV-si fəaliyyəti başladı. Özü də Amerikanın peyki ilə. Bu nə dərəcədə doğrudur? Tərəflər sülhə çağırılır və burdan Amerika qondarma rejimə dəstək verir. Bu nə dərəcədə doğrudur? Yəni, ilk baxışdan bu ola bilər ki, fərqli görsənsiniz. Əslində, həm sədirlərində, digər Ermənistanı himayə edən dövlətlərinin məqsədi Dağlıq Qarabağ münaqişəsini ermənilərin xeyrinə həll eləməkdir. Vaxtın uzadılması da ona xidmət edir, vaxtdaşı müəyyən ilk baxışda maraqlı görünən təqiflərin verilməsi ki, danışıqlar uzansın, o da ona xidmət edir. Və digər tərəfdən də bu dediyiniz məsələlər tutaq ki, Rusiyada bir telekörpə yaradırlar Peterburqdan Xankəndi məktəbləri arasında. Bu da Rusiyanın siyasətinin o açıq tərəfidir ki, ona xidmət edir. Amerikanın öz peykini verir ermənilərin Arçaq TV-nin ixtiyarına. Biz bu məsələni qaldırdıq. Amerika səfirliyi qarşısında aksiya keçirməyə hazırlaşırdıq. Bizim öz içərimizdən, öz cəmiyyətimiz içərisindən ağıllılar çıxırlar, deyirlər ki, nə ehtiyac var aksiya keçirməyə? Amerikanı niyə qınıyırsınız? Deyirəm ki, niyə? Peyti də kim pulun verir televiziyasını açır orada? Deyirəm ki, birincisi, o qondarma rejimin o qədər pulu yoxdur ki, onu versin. Bunu Amerika öz hesabı nə edir? İkincisi, IŞİD ya və yaxud Bin Laden o vaxtları istəsəydi, verərdi Amerika öz peykin onları ehtiyarlar ki, televiziya açırıq, bunu yayınlamaq istəyirik. Verərdi yoxsa yox? Xeyr. Nə qədər pul versə də. Deməli, burada açıq aydın siyasətdir. Yenə deyirəm ki, biz onlara şərh eləyək ki, əşə, bu pisdir, bu ağır olsun sizlərə, o mənasız bir şeydir. Biz onun qarşısını almağın yollarını fikirləşməliyik. Bu da dövlət səviyyəsində olmalıdır, cəmiyyət səviyyəsində olmalıdır. Hər kəs özlərinin məsuliyyəti atmamalıdır. Hansısa partiya özünü ağır partiya kimi aparır, buna reaksiya vermir. Hansısa qeyri-hökumət təşkilatının əlaqəsi var Amerika ilə işləyirlər, ona görə susur. Tək qadın Qarabağda təşkilatı, bir-iki dənə təşkilat. Cumanda bunların üstünə bunlara deyirlər ki, boş şeydir, mənası şeydir. Amma hamı cəmiyyətin də rolu var dövlətdən başqa. Bəlkə də dövlətdən daha çox cəmiyyətin, deyək ki, vətəndaş cəmiyyəti institutlarının rolu var burada ki, o rolu ortaya qoysun. Çünki dövlət balaca bir dövlətdir. Bunun prezidenti, təkin hansısa tədbirdə Amerika kimi bir dövlətin prezidenti ilə görüşəndə onu bir nailiyyət kimi qəbul edir. Reallıqdır da bu. Ədalətsiz dünyada bir reallıqdır bu. Danışsalar da ki. Amma xalq əgər təzik edirsə, bir dəfə siz deyib, Amerika səfirliyində bir BNİK vardı, siyasi məsələlər üzrə müşavir idi. Onun tərcüməçi səfirlikdən zəng edirlər, bizim şəhər telefonundan ki, sizdən görüşmək istəyirik. Dedim, buyurun, səfirliyin qapısı açıq, ofisimizin qapısı açıqdır, gələ bilərsiniz. Dedi, yox, istəyirik ki, siz gələsiniz, bizim səfirlikdə görüşək. Dedim, əgər siz bizim səfirliyə gəlmirsiniz, bizim ofisə gəlmirsinizsə, mən də sizin səfirliyə gəlmirəm. Dedi, onda gəlin, neytral meydançada görüşək. Dedim ki, buyurun, seçin, siz qonaq saran tanıyırsınız gələk. Hyatt Regency otelinin foyesində görüşək. Getdik, oturduq, görüşdük. Yəni, burada söhbəti deyirəm ki, mövqeyi qoyanda onunla hesablaşırlar. Yox, hansısa bir parti sədrinə deyirlər ki, Amerikanın səfirliyinin 10-cu dərəcəli bir adamı çağırır, qaça-qaça gedir, sonra mətbuata verir ki, filan kəs məni, Qurban Əli bəy demiş, maladis dedi mənə deyir, filan bəy mənə deyir, söydü filan kəs deyir, yad dedi. Yəni, bax, belə bir əhval-ruhiyyə ilə yaşayırıqsa, hamı da bir-birimizlə ittiham edirik, niyə dövlət onu şeylə eləmir? Hər kəs öz üstünə düşür. Orada da söhbətdə oturduq, bir saat yarım söhbətimiz oldu. Dedi ki, siz niyə Amerikaya qarşı belə agresivsiniz? Dedi, mən agresiv deyirəm, biz agresiv deyirik heç kəsə qarşı. Siz bir dənə bəyanat verin Amerika səfirliyi olaraq Azərbaycandakı. Azərbaycana qarşı Ermənistanın işğal şərkətlərini ittiham edirsiniz. Səhərsi gündən biz sizi hər yerdə təbliğ eləyək. Dedi, yox, biz elə şey verə bilmərik. Elə şey verə bilmərik. Biz onlarla da işləyirik, sizlə də işləyirik. Deyirəm, ədalətlə işləmək lazım. Nətən onlarla işləyirik. Mənim torpağım işğal altındadır.
Yəni, bax, belə bir vəziyyətdir. Ona görə də bizim dövlət kimi, bir millət kimi tanınmamız üçün, qəbul olunmamız üçün müəyyən prinsipial məsələlərdə cəmiyyət öz mövqeyini ortaya qoymalıdır dövlətdə. Təəssüf ki, nə dövlətimiz onu qoya bilir hələlik, nə də cəmiyyətimiz. Akif bəy, qeyd etdiniz ki, sizi Gürcüstanı artıq 5 ildir buraxmırlar. Gürcüstanda bu günlərdə ən qızğın mövzulardan biri erməni terrorcu Avakyana qoyulan abidə ilə bağlıdır və bu günlərdə artıq etiraz aksiyası da keçirildi Gürcüstan parlamentinin qarşısında. Sizcə bunun bir effekti ola bilərmi? Və belə bir iddia var ki, orada olan bütün etirazlar Bakıdan idarə olunur. Yəni, iddia təbiidir. Müxtəlif versiyalar olacaqdır, haradan idarə olunur, necə idarə olunur. Əgər Bakıdan idarə olunursa, onu sevinmək lazımdır. Yaxşı bir haldır. Amma mən o proseslərin içində olan adam kimi, Gürcüstandakı çoxlu təşkilatlarla daim əlaqəmiz var, üzvlərimiz var bizim orada Gürcüstanda, nümayəndəliyimiz var Qarabazad təşkilatının. Hazırda 4-5 il bundan əvvəl bütün sənədləri hazırladıq, göndərdik Gürcüstana bizim orada nümayəndəliyi qeydiyyatdan keçirmək üçün. Hər şey qaydasında bir il çəkdi o proses, hər şeyi bizə tərcümə elətdilər Gürcü dilinə. Da bizim orada nümayəndəmiz Ələddin Qarabağlı yazıq yollarda qalmışdı, filan sənəddə istəyirlər Gürcü dilində. Bir ilə qədər çəkdi, axırda deyirlər ki, bu təşkilat, ekstremist təşkilatdır, onun nümayəndəliyini açmırıq biz Gürcüstanda. Gedin, hara şikayət edirik, istəyirik. Bax, bu Gürcülərin münasibəti, mövqeyi. Ona görə də orada Azərbaycanlıların fəallaşması, Azərbaycanlı faktorunun Gürcüstan siyasi mühitində qəbul olunması çox vacib şərtdir. İllərdə hamımız bunu arzuluyuruq, çalışırıq. Çox passiv idi bizim insanlarımız orada. Bu illər bilirsiniz ki, prezident seçkilərində ilk dəfə azərbaycanlılar mövcud prezidentin adamına yox, müxalifətin nümayəndəsinə səs verdi. Bugün də həmin xətti davam elətdirirlər. Yəni, mən hesab edirəm ki, bu, orada keçən aksiya azərbaycanlıların siyasi prosesdə önə getməsinin göstəricisidir. Artıq təşkilatlana bilirlər, artıq mövqə ortaya qoya bilirlər, mövqə ortaya qoyanda da onları hesablaşırlar. Biz həmişə demişik, Gürcüstanda olanda da demişəm mən, Bakıda olanda da tədbirlər demişəm ki, Gürcüstanın unitar bir dövlət kimi qalmasında tərəfdarıq bu. Azərbaycanlılar avtonomiya və bir digər istiqamətdə iş aparmalı deyirlər. Sadəcə, hüquqlarını vətəndaş olaraq müdafiə eləməyə bacarmalıdırlar. O xəttə bu günləri gedir, o aksiyada orada keçirdi. Biz ki, ayın 5-də təyin olunmuşdu, ona icazə vermədilər, amma ayın 8-də keçirdilər. İzdihamı diqqətlə izlədim orada mən. İzdihamlı bir tədbir oldu, yaxşı bir tədbir oldu. Bildiyiniz kimi ermənilər də hazırlaşırlar əks tədbir keçirməyə ki, o abidə saxlanılsın. Biz də Qarabağ Komitəsi olaraq, Qarabağda təşkilatı olaraq fikrimiz var ki, Bakıda ola bilər ki, Qarabağ Komitəsinin Gəncə nümayəndəliyi də müraciət edib ki, Gəncədə Gürcüstanın konsulluğu var. Onun qarşısında, yəni ermənilər o prosesi başlayırlarsa, biz də ona qarşı dayanmaq, həm Azərbaycanda, həm də Gürcüstanda. Bu günləri heç kəs ondan çəkinməsin, utanmasın, özünü bir pis hiss eləməsin, diskomfort hiss eləməsin ki, deyirlər ki, Azərbaycandan təşkil olunur. Əgər Azərbaycandan təşkil olunsaydı və indiyənə qədər təşkil olunardı. Və mən isə verirəm ki, ola bilər müəyyən dəstək olsun, ola bilər. Amma oradakı insanlar ona hazır deyirlərsə, kənardan heç kəs onu təşkil edəməz orada. Deməli, o sevinirici odur ki, azərbaycanlılar azərbaycanlı faktorunu, borçalı faktorunu qəbul etdirirlər orada və ortaya çıxırlar. Böyük bir məsələ ilə bağlı ortaya çıxırlar və isə verirəm ki, müsbət hadisə kimi dəyərləndirilməlidir. Akif bəy, son sualım. Bugünlərdə Azərbaycan Xalq Hərəkatı təsis olundu. Nədənsə Xalq Hərəkatını başqa təşkilatlarla üz-üzə qoymağa cəhdlər var. Və belə bir iddia da qarşıma çıxdı ki, hətta sizin komitə ilə də onları qarşılaşdırırlar, üz-üzə qoyurlar. Buna münasibətiniz? Bu arədə söhbətdə, çünki Xalq Hərəkatını yaradanların əksəriyyəti Qarabağ Komitəsinin üzvləridir. Burada bir araya gəldilər, burada isinişdirər bir-birlərinə. Və işsinişmə prosesində də indi Xalq Cəbhəsinin vaxtında da var idi ki, Xalq Cəbhəsinin müəyyən bir dövründə başda da onun içərisində müəyyən partiyalar yaranmağa, ictimai təşkilatlar yaranmağa. O, yəni insanlar bir araya gəlirlər, bir münisiyyət yaranır aralarında, bir mehribançılıq yaranır, bir məqsəd birliyi ortaya gəlir, bir ideyalar ortaya çıxır. Bir var ki, pərakəndədir insanlar, təsadüfən toyda, yasda görüşürlər. Bir də var, artıq bir yerdə bir siyasi prosesin, ictimai prosesin içərisində görüşürlər, istər-istəməz müəyyən ideyalar ortaya çıxır.
çıxır. Onu gördüm, mən iştirak eləməmişəm o ideyanın ortaya çıxmasında. Ortaya çıxanda ilk toplantılarını keçirəndə məni də dəvət eləmişdilər. Mən iştirak eləməmişəm demək olar ki, o toplantılarda. Amma yenə də hesab edirəm ki, istənilən insanlar bir araya gəlirlərsə, nəyisə yaradırlarsa, fərqli bir xətt qoyurlarsa, onca ona sevinmək olar. Yaransın, təki nəticəsi olsun. Yəni, bizim Qarabağla bağlı, dünyanın müxtəlif yerlərində Qarabağla bağlı təşkilatlar yaradırlar. Bəzən heç bizim xəbərimiz yoxdur. Heç bir qısqanclıq eləmirik ki, lap yaxşı, çox gözəl. Bir arada bir jurnalistlər bir araya gəlmişlərkən Qarabağzad Hərəkatı adında bir jurnalist birliyi yaratmışdılar. Sonra da gözəllər ki, bizdən bir reaksiya olmadı. Özləri zəng edərlər ki, Akməm, siz buna alternativ baxmırsınız ki, sizi qıcıqlandırmır ki, dedim, niyə qıcıqlandırmalıdır ki, Allah işinizə fərah versin. Yəni, nəticəsi olsun tək işinizin. Sonra da apara bilmədilər, gördüm ki, heç bir nəticəsi olmadı. Yəni, pis olduğu ki, nəyisə ortaya qoyursan, o bir alım var. Bayaqlar, uşaqlar mənə deyirlər ki, bir nəfər İnstagramda Qarabağzad Təşkilatı adında səhifə açıbdı, 16 yaşında cavan uşaqdır. Sən gelmişsən, uşaqlar soruşan ki, sən kimsən, nəsən, bizdən deməmişsən, yaşmışsan, gördüm, uşağı biraz divara sıxıblar, dedim ki, lap yaxşı eləmişsən. Qarabağzad Təşkilatı adı bizim monopoliyada deyir ki, Qarabağın azadlığını tələb eləyən bir addır. Kim necə istifadə eləsin? İndi burada da Xalq Hərəkatı adında qurum yaradıblar. İstəyərdim ki, nəticəsi olsun. Sadəcə olaraq mən bir-iki dəfə də müsahibələrində dedim onun üçün, biraz perspektivin görmürəm, müəyyən, genişlə danışmaq istəmirəm deməsinlər ki, elə başlamamış üstümüzə hücuma gəldilər. Amma istəyərdim ki, daha ciddi bir əlamətlər olsun, hərəkətlər olsun ki, nəticəsi olsun. Onu görmürəm, biraz o qədər də optimist deyirəm ondan bağlı, amma arzu edirəm ki, istədikləri nəticəyə nail olsunlar. Akif bəy, çox sağ olun, vaxt ayırıb gəldiniz. Təşəkkür edirəm, çox sağ olun, təşəkkür. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı Qarabağ Azadlıq Təşkilatının sədri Akif Nağı idi. Sağ olun, salamat qalın.